Təsdiq olunmuş 2022-ci il tədris ili üçün hazırlıq planına əsasən quru qoşunlarında ən yaxşı əməliyyat bölüyü adı uğrunda yarış keçirilib. Yarışda iştirak edən komandalardan ardıcıl olaraq sıra baxışı, fiziki hazırlıq, ateş hazırlığı və taktiki hazırlıq üzrə məqbullar qəbul edilib. Hərbi qulluqçuların bilik və bacarıqlarının inkişaf etdirilməsi məqsədilə keçirilən yarışın mərhələləri üzrə verilən tapşırıqlar komandalar tərəfindən müvəffəqiyyətlə icra edilib.